Əziz dostlar, hörmətli izləyicilər, Xırdalan şəhərinin mərkəzində hündür mərtəbəli 14 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 78 kvadrat olan kupçalı orijinal 3 otaqlı təmirli mənzil təqdim edirəm. Əsas yolun kənarında yerləşir. Heydər Əliyev prospektində, Köhnə bazarın yanında, tam mərkəzdə. Qonaq otağını gördünüz. Orijinal 3 otaqlıdır. Bütün otaqların müstəqil pəncərəsi və ayrıca girişi, dəhlizə addelini girişi var. Mətbəx, mətbəxdən balkona çıxışdır. Uşaq otağımız. Sanitar qovşağı. Suyu, qazı, işığı daimidir. 2 sürətli lifti var. Mənzilin ümumi giriş qapısı dəhliz hissəsidir. Və nəhayət yataq otağı. Qiymət real bazar qiymətinə uyğun təyin olunub. Bir daha xatırladıram, 3 otaq 78 kvadrat kupçalı mənzil tam təmirli. Yeni tikili hündür mərtəbəli binanın 5-ci mərtəbəsində. Ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.